Ben Tahirli Rüya. Telebeyim. Subayım. İşimi çok seviyorum. Düşünürüm ki burada yaxşı təcrübə yığacağım. Yani birbirimizə xeyrimiz dəyəcək. Lap yaxşı. Onda siz çıxın, kızlar sizə baş salacaq. Çok sağ ol. Ne oldu? Nesi garip adam hoş yürü. Hiç ben sual zat da vermedim. Ay kız sen de ne sual vereceği her şeyi doldurmuşsan da CV'de. Hiç de garip adam hoşamır. Kişi siz ne dediğinizi başa düşürsünüz? Rəşid, ben sana gözümü vermiştim. Ben sana onu necə itirə bilərsən, ha? Sen yenə mi Rəşid? Ofelia, sen niye susursan, ha Ofelia? Eğer itirəcəkdirsə, benim ürəyimi benden niye alırdınız, ha? Yusuf, kurban olum. Oğlum, özü vələ al. Nazım əmi, bunları başa salın, Nazım əmi! Əmanətə sahib çıxmalıydılar, ha? Yusuf, her şey mene göre oldu. Ayağım kırılıydı o uşağı gezmeye apardığım yerde. Rəşid istedi aparsın, ben koymadım. Sonra bir saniyenin içinde uşaq yoka çıxdı. Bunların hiçbir günahı yoktu oğlum. Hamısı mene göre oldu. Yusuf, ben... biz özümüz de başa düşmürük ki bu ne oyunda başımıza geldi. Axı bana niye uğramak istesinler ki? Kafilden heyecanlan. Bağışlayın, sizden de pis danıştım. Ben de bilirim, ben de bilirim ki siz onu hiç vakit hiç koymazsınız. Böyle olmağını istemezdiniz. Şimdi siz bana başa salın. Sizi incitmek isteyen düşmanınız var. Bizim düşmənimiz yoxdur, həm də bizə pislik eləmək istəyən axı. Bizim uşaqlarımızdan kimisə götürərdi. Yəni. Bəlkə harasa qaçıb, gizlənib, itib, sonra da yol tapa bilməyib də, ha? Hə də, məncə elə olar da, yoxsa başqa vaniyə uğrasınlar ki, ha? Zəng eləmişdilər. Dedilər, axtarmayın. Bəs yaxşı, mən indi neyim, ha? Oturum, nəyə gözləyim, ha? Böyük bir ailəyin ailə. Hamımız eyni budaqdan su içirik. Zarafat deyil bu boyda ailə ilə iç-içə yaşamaq. Bilirsən, belə bir deyim var. Deyirlər ki, el elə sığar, amma ev evə sığmaz. Əslində çox düzdür.
oturuşmuş qanunlar, hörmət, adətlərə görədir. Burada gördüyün nə varsa hamınındır. Bilirəm əslində, yəni bunları mənə Pərviz də deyib. Məncə, heç kim illərlə qurulmuş bu dəmir sütunu sındıra bilməz, Nailə. Bilirsən, nə olursa olsun, gərək birinci yaxşı insan olasan. Həyatda nə inirsən, həmişə sənə bumerang kimi qayıdır. Nə qədər yaxşılıq eləyəcəksən, nə qədər ürəkdən insanlara yanaşacaqsansa, bu da sənə o qədər qayıdacaq. Salamünaleyküm. Salam, salam. Məndə nəsə bir iş var, yemək yiyib çıxmalıyım. Nə olur, yenə hara tələsirsən? Gözdə bir tək, Elman gəlsin sonra. Görürəsi işlərim var. Elmanı gözləyək. Xanımlar, gəlin süfrəyə. Gəlin də. Nailə, sən də burada yemək yiyəcəksən. Mən elə bildim, uşağın yanında olacaqsan, ona görə yeməyi bir sənin üçün yuxarı göndərdim. Həm olur. Deyər yaşağı getirər. Lazım deyil, Vüqar. Sağ olsun, Müşkan. Fikirləşib ki, mən uşağın yanındayım. Sən iş olsun. Orada nə danışırdınız elə? Könül, bəlkə Ramizlə mən danışım. Danışıb məsələni həll eləmədiyicə lap pis olursa. Yox, çox sağ ol. Mən başa düşmürəm, biz bu pasport məsələsini həll elədik də, indi niyə belə eləyir? Mən demirəm, niyə zəng vurmusan? Anası da zəng vuracaq da, danışacaq da. Amma mənə də bir hörmət olaraq SMS yazsın, nə bilim, 5 dəqiqəlik zəng vursun da. Nəsə, Röya, sən təzə iş yerindəsən, bu qədər telefonla danışmayaq, sonra danışaraq, yaxşı? Yaxşı, öpdüm. Bu balam zəng eləyib yenə də. Yəqin mənim üçün darıxıb, can, bayaq da zəng eləmişdi. Alo? Ramiz, anan qurban, anan qurban səsivə. Necəsən? Yaxşıdır oralar? Vay, deyəsən diskoydasan hə yenə də, səsim yaman gəlir. Vay-vay, qulaqlarım batdı musiqinin səsindən. O qız kimdə eləsə yanında görür elə? Burada dediyin şeylərdən, orada da deginən, biraz ürəkləri açılsın. Can, can, sənə qurban olar ana. Başıma dönərəm. Allah, kültəpəbə. İnandı ye. Mənə də əsmər deyərlər. Dilara. Hı? Röyada yazan. İndi hazır qələtlərindən danışıram. Kəmran, get işinlə məşğul ol. Siz amma həmişə burnumuzu mənim işlərimə soxmusunuz. Yenə nə səs küy salmısan? Heç nə atı?
Deyirəm, o tərəfdə Röyəviz Minokqadan çıxır. Necəsiz? Nə oldu? Ata söz qoşur, sən ona inanma. Nə qoşur, özüm eşitdim danışığınızı. Ata, deməli, bu Röyə işə düzəlib. Müdürlə Minokqadan çıxıb. Bununla başqa birisi öldürüb, həmin o müdürü. Bununla Zibil örtbasır olub. Vəssalam. Şər atır, ay ata. Özündən söz deyir, deyirəm sənə. İnanma ona. Elə deyil. Özün yorulur. Adım kimi əminəm ki, Röyanın orada taqsiri yoxdur. Ortada olan söz söhbətləri də Kamran kimi qoduqların çıxartdığı arvad qeybətləridir. Ha, yenə söylən mən oldum da, hə? Yenə mən qaldım ortalıqda. Dilinə sahib olmayanları belə susturur. Başqa variantın dilini çəkib boğazından çıxarmaqdır. Yaxşı, ata, yaxşı. Sən də əsəbləşmə. Əsəbləşəcəksən, xəstəliyim biraz da artacaq. Əsəbləşmə. Heyf istənirəm. Bu dəfə heç qışqırmayacağım. Sakitcə izah eləyəcəm. Onsuz da qadınlar zərifdir. Kövrək. Ay daşqaya. Qadın bir güldür. Onun sevgiyə ehtiyacı var. Günəşə ehtiyacı var. Sənin kimi daşlıqda, qayalıqda bitəndə çevrilib yoldan gedənə baxırlar ki, nə gözəl mənzərədir. Sənin kimi daşlığa kim baxır? Sən röyə şər atmaqla kimin diqqətini çəkirsən? Nə əldə eləyirsən? Ayətə, mən şər atmam, eşitdiyimi deyirəm. Nə eşitmisən, eysən? Sən nə bilirsən? Səhv bilirsən axı, sən səhv eşitmisən. Eşitdiyin kimi deyil də, deyirəm mən sənə. Kamran, bayaq dediyim kimi, qadın bir güldür. Sən onu bir dəfə dərdin, amma suya qoymadın. Atdın küçüyə. Yağan yağışların sayəsində o yenidən kök atdı. Torpağa bağlandı. İndi günəşə tərəf boylanır. Onu niyə kökündən çıxarıb qoparırsan? Hə? Bir dəfə dərilib deyə? Tək başına mübarizə aparır deyə? Onun o möhkəmliyindən qorxursan ona görə? Sən və sənin kimi əclaflar ancaq qorxaqlar kimi özündən zəifi görəndə şirə dönürsünüz. Ancaq onu da bil. Boşanmaq əxlaqsızlıqdır. Məcburiyyətdəndir. Üzrəyi əlindən gələni elədi ki, ailəsini qorusun. O, həvəsim getdi, nə bilim, enerjim qutardı. Bu bahanələrlə boşanmayıb. Sən özün də yaxşı bilirsən. Nə qədər lazımdır, səbr elədi. Nələrə dözdü. Heyf ki, elə bir xanım, xatın, qız. Bunun kimi odun onu allatdı. Heyf, çox heyf. Kişilik bilirsən nədir? Kişilik. Qoxlamadığı gülü dərməməkdir kişilik. Yoxsa dərib, qırıb ayaqlar altına atıb tapdalamaq kişilikdir. Sən də bir başqa kişilər kimi, bir ağac kimi ailəni qorumağı bacaraydın. Öz qol budağınla, onu günəşin istisindən, qarın, yağışın, küləyin soyuğundan qorumalıydın. Daha odun kimi yox. Eh.
evde gelin ola ola, ben kapı süpürürüm. Böyle olar da, böyle olar. Sonra beni beğenmirler. Kapının ağzına ne geldi, atılır. Böyle olar da, sonra kaynanan adı çıkır. Gözün hələ bala vaxtarır, yazıq. Tapılmadı gözəl bala. Hələ bir xəbər yoxdur. Of, heyf, heyf. Hansısa məsuliyyətsizə görə o cür bala yoxa çıxdı. Daha deyən ölmüsən də sən. Bir dəqiqə, məsuliyyətsizliyi nə deməkdir? Günahın elə yarısı da səndədir. Adam onlara da uşaq tapışırar, ona da baxsın uşağı yəsiz küçüyə. Xahiş edirəm, mənim açıq danışı. Nə demək istəyirsiniz? Özüm gözümlə gördüm. Hələ Rəşidə də dedim ki, abala, bu xalqın balasıdır, amanətdir. Bunun küçüdə tək nə işi var? Dinlə Rəşid olan bəndə heç bir cavab verdi. Əllərinə nəsə iş gördülər, başları qarışıq idi. Sənin balan onların baş soyuqluğunun qurbanı oldu. O cür gözəl bala yoxa çıxdı. Yoxsa uşaq niyə etsin ki? Nə deyim, valla? Söz tapıram deməyə. Yaxşı sənə mən. Yaxşı yan, narahat olma. O qadını vurandan bəri özümə gələ bilmirəm. Arada belə səslər dolanda lap dəli oluram. Heç səs olmayanda da dəli oluram. Özümü döymək istəyirəm ki, arvada niyə kömək eləmədim o vaxt. Görə vaxtdan bu vaxt nə qədər vaxt keçib. Bəlkə də onların yadından çıxıb, hələ sən yadından çıxartmamısan. Yaxşı gedim, danışarıq da. Əmin deyildi o gedə, ha? Hə. Yəqin yenə həmşək kimi fikirlidir. Yemin də həmşək kimi. Sizdən olub, siz niyə həyəcanlısınız? Deyəsən, biz uşağı uğrayanların izlə düşmüşük. Doğrudan necə? Məhəmmələdə bir dənə uşağı o həvvanı uğrayan maşını görüb. Maşının nömrəsini götürüb? Bəxtimizdən uşağın yaddaşı yaxşıdır. Yəni, bax gör, bu nömrəni tapa bilərsən, 2000-də 2000 anlardır. Məyərə gəlir ki, bundan yaxşı ipucu ola bilməz. Bu nömrənə maşını axtarıb tapa biləcəyik. Maması qurban. Can. Necəsən qızım, hə? Yaxşı. Həyatın, dərslərin necədir? Yaxşı da hər şey. Qaydasındadır. Xətir və dayan yoxdur ki. Daha küçədə üstü və iqtisadçın var ki, hə? Əsas sualını ver, Momilə. Sənin də canım qutarsın, mənim də. Ə, qızım, əsas sual deyəndə ki, qızıma görə narahatam da, yəni maraqlana bilmərəm səninlə. Mən hiss edirəm, axı sən nəsə belə maraqlı qalmasan nədənsə. Canım mənim, sən səhv hiss edirsən, balam. Sadəcə, axır vaxtlar həyatım biraz çox qarışıq olub, ona görə narahatam. Hər şey yaxşıdır, narahat olma, canım qızım güclüdür. Əla. De ki, əla olsun. Sən bilirsən də, balam. Biz səninlə dostuq, rəfiqəyik. Nə çətinliyin olsa,
çekinmeden gelirsen bana deyirsin. Hı? Başlamam bile. Senin kurban olarak. Necə səbəyəm? Bomba kimi. Sən də bilirsən. Nəyi? Əzizim sözündə sənə yazmadığını. Sevinç. Bayaq Nailə ilə nə danışdığımızı düz əməlli demədim. O söhbətin üstündən keçdim. Müşkün, məncə sən yani, özündən söz çıxardırsan. Söhbətdən qaçmam. De görüm, Reyhanın sevgilisi kimdir? Müdür kimi deyə gedib gəlib mənim baxır. Sabahdan işə gəlməyəcəm. Çaydan, sudan nəsə istəyirsiniz? Yox, içmişəm, çox sağ olun. Məncə sən özünü qorxudursan. Təzə işə gəlmisən də, bəlkə özünü necə aparmağa baxır. Nəsə lazımdır? Hə, otağıma gəlin. Rəşid, sən də of elədi ki, bizə yalancısız. Uşağı tək başına bıraxmışız küçəyə, bax elə qaçırdıblar. Onun kim dedi? Belə bir düz deməyəcəklər. Vallahi tək bıraxmamışıq. Uşaq mənim yanımda olub. Şar uçdu, mən getdim dalıca, çevrildim, gördüm uşaq yoxdur. Vallahi and olsun Allaha ki, Yusuf müəllim, elədir. Nazım müəllim, siz bunların günahlarını boynunuza götürürsünüz, amma düz eləmirsiniz. Yusuf müəllim, biz öz uşağımız kimi baxırdıq ona, inanın. Biz heç vaxt onu elə belə buraxmazdıq. Buraxmışsınız ki, qaçırdıblar da, buraxmışsınız ki, qaçırdıblar. Mən heç nə eşitmək istəmirəm, heç bir yalanı eşitmək istəmirəm, başa düşürsünüz? Mən uşağı sizə etibar edib getmişdim. Onu da siz tapıb gətirəcəksiniz, başa düşdünüz? Əgər qızımı tapmazsınız, elə birinci sizdən şikayət edəcəm. Birinci sizdən şikayət edəcəm. Thank you.
Deməli vecbə deyil də mən əsəbləşdirməyə. Bu qədər xoşbəxtsən mənsiz Ramiz. Sakit ol gönül. Sakit ol. Gönül. Gör sənə kimi gətirmişəm. Balam. Ne yaxşı gəlmişsən, əmi? Ay, bala, elə sual verərlər. Öz balasının evidir. Əlbəttə gələcək. Hələ mən inciyirəm ki, gec-gec gəlirsiniz. Dayı, biz qohumuq, gərək qaynayıb qarışaq. Bir o gün gəlmişdim də. Yaxşı, bugündən sonra hər gün gələcəm. Yox, daha el eləməyin də. Sonra qonum qonşu deyər ki, Əsmər geri gəlin tərəf dolandırır. Hazırlaş. Hara? Gəzməyə. Sevimli qaynanan deyir ki, sən darıxırsan, pis olursan. Mən də gəldim ki, səni aparım gəzməyə. Biraz keyfin açım. Əmi, düz deyirsən. O qədər ehtiyacım var ki. Yaxşı, onu mən qapıda gözləyirəm, yaxşı. Yaxşı. Sağ ol. Xeyir ol. Əmimlə gəzməyə gedirəm də. Niyə? Yiyəsizsə? Kimdəniz azalımsan? Ramiz evdə yoxdur. Ramiz amma öz kefindən qalmır Əsmər xala. Neynək, onda çıx get. Amma Ramiz zəng eləyəndə birin dözü beşini qoyub deyəcəm. Deyəcəm ki, sən gedəndən sonra mən sənin arvadını çöllərdən evə yığa bilmirəm. Əmim, mən söz verdim axı. Mənə nə? Mən heç nə bilmirəm. Özün həll elə. Yadımdan çıxdı axı. Günləri sevinç həyatımdan maraqlanırdı biraz. Peki onu sevindirəsən biraz? Hı? Yaxşı. Getdim hələlik. Sözdə də moxşuyursan. Nəsə olub? Ha. Dünən sənin sonra Reyhanla gedirik maşında. Birdən saxlatdırdı maşını. Yenə həyəcanlı idi. Düşdü maşından. Dəyən görüm, hara gedirdi? Marketə. Girdi marketə və mən də girdim dalıcı. Getdi uzağa, uzağa, uzağa. Yoxa çıxdı, görünməli. Dayandım, gözlədim, gözlədim bir xeyli. Sonra gördüm, gəlir. Yanında həmin oğlan var idi. Yox, tək idi. Emin, bəs bunu mənə niyə danışırsan, hə? Ay, Sensson, siz kinoya filan baxmışsınız. Görməmsiniz ki, kinoda qızlar girirlər, marketə saatlarla çıxmırlar. Niyə? Niyə? Çünki arxa qapıdan çıxıb gedib oğlanla görüşürlər. Emin, topladığım məlumatların hamısı boş mənasızdır. Sevinç xanım, yenə incəyəcəm o sizdən. Mən nə görmüşəm, onu danışıram da. Yaxşı, yaxşı, başlama. Başlama yenə. Sevinç, nə məsələ bu? Eminlə nə danışırdın?
Babala biraz sakitleş da. Necə sakitleşmək? Qapımızın ağzından uşağı aparıblar. Haqqı da var ki, gəlib ağzından çıxan dedi. Rəşid, mən sənə demək istəmirdim. Amma görürəm, özü pis hiss edirsən, ona görə deyirəm. Biz uşağa uğrayanların izinə düşmüşük. Amma həvəslənmə də, biz Emini gözləyirik. Emin bizə bir cavab deməlidir. Nə tapmışsınız? Uşağı qaçırdanların maşınının nömrəsini. Sağ ol. Muşluğu vereyim. Muşluğu alabilmeyeceğim Nadir müəllim. Niye hazır elimizde nömre var da bir tane o nömreyle maşını tapabilmedi? Mesela onun adı için hiç sizin adına değil. Nece yani? Qeydiyyatda olmayan nömre bağırırlar maşının üstüne. Uşağı uğramaq için. Uşağı da kaçırdığından sonra nömreni çıkardım atı var ha? Yaxşı, bəs biz uşağı necə tapacağız? Hayda, bu sefer doğrudan battıq. Vüqar, ne olup keyfin yoktu? Hiç. Bence könül hoşbaxt değil. Yine başladı bu. Onlara gitmiştim. Yine? Vüqar, ben sana ne demiştim? Dedim biraz aparım gezdireyim, biraz eğin açılsın. Ha, ne oldu bes? Beş mi? Evvelce sevindi. Sonra gitti paltarını değişmeye, hazırlaşmaya. Ben de çıkmış olarak gözlüyüm de. Geldi dedi ki, vəziyyətim pisti, ne bileyim ağlayırım, ne bileyim ne. Ne olsun ki Vüqar, burada ne var ki? Hı? Sen niye her şeyi pise yozursan? Özün de deyirsən ki, onun kaynanası yani seni yaxşı karşıladı. Hə? Hadi. Kızdı da, yəqin nəsə halı dəyişib. Bir də ki, özün də deyirsən ki, onun qaynanası səni yaxşı qarşılayıb, hə? Əsas odur ki, qaynana gəlin münasibəti normal olsun. Qalan şeylər problem deyil. Problem bizdədir, evimizdədir. Xəbərin var? Başa düşmədim, nə olub ki? Heç nə. Pərviz özünə aid olan hissələri istədi. Bu da təzə çıxdı. Bilmirəm. Mən də ona aid olan bütün hissələri qaytardım. Düşünürəm, sən etiraz eləməzsən. Bu faiz Nailə Rəşidi. O elətdirir. Anasının güzel kızı da bu. Güzel balamdı benim. Saadet. Saadet. Ay. Kapını bırak o ya. Ne istersen? He? Can, can. Aç mısın sen? Ana yemeğini de hazırlayacak sana. Al al. Yaxşı. Yani yemeği hazır olsun şimdi benim balam. Ah, Pərviz yazıb. Nailə, bugündən sən də o evdə söz sahibisən. Zadım olan hisselerin hamısını senin adına geçirdim. Düz
istəyirsən Dilara, gəlsin özü ilə söhbət edəcəm. Yəqin ki, bir açıqlaması olacaq da mənə. Yaxşı. Çox baxma, gözümün kökü saralar. Bu nə deməkdir ki? Bu o deməkdir ki, Ramiz hələ gəlmir. Bir həftədə orada qalıb, diskoyda qızlarla kef eləyəcək. Mən sizi bayaqdan çağırdım axı. Niyə gec gəldiniz? İşim var idi. Qapını bağlayın, əyləşin. Qapını niyə bağlayayım ki? Pis olmayasınız deyə. Sizə 2 aylıq maaşınızı verəcəm. Başa düşmədim, niyə? Xüsusi nəyəm ki mən? Xüsusi bir şey yoxdur. Sadəcə olaraq sizi çağırdıq, vaxtınızı aldıq ona görə. Sizi işdən çıxardıram. Bax, mən nə dedim, son elə. Həmin sənə oyuncaq olacaq. Dediklərimi yaddan çıxarma, yaxşı? İndi düş. Bax, yadından çıxartma, ha. Necə demişəmsə elə. Çıx da sənə görmək istəyirəm axı. Bir bəhanə tap, çıx görüşək. Yaxşı, yaxşı, gəl. Gözləyirəm. Bu nədir? Kimindir bu görsən? Evdəkilərin deyə yəqin. Gəlsin, soruşalım da.